Əziz tamaşaçılar, həm bəsinizdə bərnaməsinə çox xoş gəlibsiniz. Mən İrəc Nizayi, Ayrəş Nasota Fərmanda sizə salam ərz edirik. Bu bərnamə çarşənbə günü Fərvərdinin 17-sində zəbt olur. 1401-də. Bugün bərnaməmizdə məzhəbin çirkin təsiri mərdum izində qanının üstündə söhbət edəcəyik. Həmancı ki, bilirsiniz və hamımız bilirik, neçə ildir məzhəb İranın da hükumətinin əsas qüdrətindədir. Yəni, məzhəbi hükumət qüdrətdədir. Və heç kim İranın mərdumu kimi bunu dəriləri ilə, sümikləri ilə hiss eləməyib ki, məzhəbin nə nəxşi var camiədə və mərdumunuzun da qanının üstündə, nə çirkin nəxşi var və nə cür əsas onları təxrib eləyib ki, zində qanıqları. Bu mövzuda söhbət edəcəyik Sultan Əli Vərqayı ilə bizim üçün əziz qonağımızla. Sultan Əli Vərqayı, həm də sizin bərnaməsinə çox xoş gəlibsiniz. Salam deyirəm, təşəkkür edirəm. İcazə verin bu söhbətindən başlayaq. Axır tərin xəbər keçirmişik oruçluğun moridində. Deyiblər ki, Xoyda çörəkçilə gərək bağlana, günü sağı, bərbəri, məzhəri, subanədir Azərbaycanda tütlər üçün və bərbəri gərək bərbəridir, səngəhdir. Bunlar gərək pişirməyə. Əlbəttə, ittifaqlar çıxdı bundan sonra, bəli, bunu işarə qoyublar çörəkxanalar ki, bağlayalar. Xob, babızın ki, bunu nəzərdə olaraq ki, yemək, içmək, nə zamanda, nə vaxt və nə minə, bir dənə insani bir həqqi, yəni pişmə oftətənin həqqidir. Bu mərdəsiz nəcə bəhrəs edirsiniz? Bəli, adam hərdən bu hükumətdən bir işlər görür ki, bilmir, ağlaya ya gülə. Həm komedidir, həm trajedidir. Bu da o xəbərlərin bir iş, işitdik, bəli, Azərbaycan ərəbinin bəxşi namı durdu ki, bərbəri pişirmə, səncə pişirmə, süb pişirməsin, nə saat 3-dən öyənə pişirsin. Nə üçün? Buna görə ki, siz deyən kimi, sübhanə, məzhəridir, sən budur, bu sürə, yəni məsələn, oruçlarını tamaha düşür də, oruçlarını sındırırlar, batılırlar oruçları. Vaqanın həm kovdədə, həm trajedə. Gələk biz buna yaxından baxaq. Biz deyək İranda hamı oruç tutulur ki, oruç tuta bilərlər, oruç tutacaqlar ki. Əlbəttə bilir ki, bu cür deyək. Vəli, fərz eləyək bu. Amma cənə də millətin yarısı oruç tutmayacaq. Yəni, eləyə bilməz tutar. Kimlər? Bunlar ki, müsəlman deyirlər. Uşaqlar, qocalar, naxoşlar, süt verən analar. Cənə də millətin yarısı və yarısından da çoxu oruç tutmayacaq. Bura yemək gərək yesinlər də, supanı yiyəcəklər də. Bir dənə uşağa təsəvvür eləyək ki, 6-7 yaşında gedəcək mədrəsəyə. Hər gün də supanı ya bərbəri yiyəsə, səncə yiyəni ilə sayına. İndi o gün istəyib oruçluqda supanı yenə maması deyəcək. Yoxumuzdur, sürəyimiz yoxdur, bərbəri yoxdur, səncə yoxdur. Niyə yoxdur uşaq? Hə, qoyum, hükumət qədalan eləyibdir. Bunun zeyhnində nə mənə yaranır? Nifrət hükumətdən ki, nə olsun, mən istədiyim sürəyə qoyum, yiyəm gedəm mədəsəmə. Bu, yavaş-yavaş bunun zeyhnində bu şeydə müxtəlif əsələdə yığışacaq, axırda nə mən olacaq? Axırda olacaq ki, bir günlərdə İranın zaməsində biz görürük. Zahirdə bir teydə təzahür edirlər ki, oruç tuturlar, amma dərvaq iş oraya da tutmurlar. Və vaqiyyətdə budur ki, əgər bir günlərdə İranda bir dənə azad şərait durur və cəmaat eləyə bilərlər, nəzərləndirlər. Yəni, bir cürə, məsələn, referandumlar, əksəriyyəti millət israbını atacaqlar. İndi sən ya bunu zorla məcbur edəcəyindən ki, oruç tutsun, restoranları bağlamaqla, törəçxanaları bağlamaqla, huzur şeyləmək olmaz həmişə millətə, hükumət eləmək olmaz. Onun yanında əlbəttə ayı bəxşi namələr də verib ki, bütün restoranlarda da bağlı olsun, əlbəttə bu həmişə ən işidir. Ya onun yanında dəstur gəlibdir ki, xub, indi o barədə danışarıq. Ona görə mən dedim ki, bu vaqəm bir dənə komedidir, bir dənə trajedidir. Bu işi öz zərərinədir. Yəni, bu ki, bu qoymu, bu millətin oruç tutmaq şəraitində deyirlər, sübhanə gələr, onların cavabı mənə mənə deyəcək. Dağıstan, kulli kişilərin Dağıstanı elən ülke oruç deyənlərinə görə mələk amda bərxurd olunsun. Və iblağıya veribdir, fərmanlayan yürü intizamiyə 42 ildir, 42 ilə yoxundur ki, mərdumu zoran istəyirlər, məzhəb eləyələr,
beyinlerini istəyirlər, əs məzhəbi təzriq edirlər, mallala yollayırlar mədrəsiyə, uşaqlara məzhəbi dərs versinlər, karxanalarda, şirkətlərdə, hər yerdə mallanın başı vardır, pul kalan kalan pullar alırlar ki, camiyəni məzhəbi eləsinlər. Xop, sual budur müşəxəsən, bu cür ki, bəllidir, müvəffəq olamayıblar. Əlayimlərin söz edə bilərsiniz, deyəsiniz camiyədə ki, nəmlələrlə görürük ki, müvəffəq olmayıblar. Bir də elan edirlər, xop, çoxlar deyirlər, İran camiyə, camiyə məzhəbidir, sözün nəzərinizdə nədir? O bəxşinamədə ki, işarə edilməsində bir dənə ayrı bəndi də vardı, o çox qalib bəndidir, o göstərir ki, vaqəyən bunlar müvəffəq olublar, yeri yox. Cavab el, o bəxşinamənin muridin içindədir. Orada bir də işarə olubdur ki, xanımlar idarələrdə iş yerlərində görə kəşfi hicab eləməyələr. Biz bunu bilirik ki, 43 il bundan qabaqdan hicabı icbar ediblər bu hükumət və xanımlara məcbur edibdir ki, hicabları olsun, örtüklər olsun. Bunun tabi vaqiyyət budur ki, əməldə bu qabağa getməyibdir. Xanımlar şücaanə mübarizə ilə millimetr və millimetr rüşərlərin, səhiyyətlərin, örtüklərin dalıya atıbdırlar. İş mühitlərində demək olar ki, əslini salırlar boynlarına, heç olublar, şəşvi hicab olubdur. Və bunlar da bunu yaxşı bilirlər. Muntaha da tüm qabağında dura bilmirlər, qabağını tuta bilmirlər, onu görə qəbul eləyiblər. Ki, indi gəliblər, bunu bu şəraitdə deyirlər, xanımlar, lütfən bu ay eləməyin, kəşfi hizab eləməyin, o birisi ayda yerləsiz işgal yoxdur, amma indi eləməyin. Bu göstərdir ki, burada müvəffəq olmayıbdırlar. Bu bir dənə sadə nümunəsi. Yox, biz onun ayı nümunələrinə də baxsaq, ilə hər yerdə bunu görəcəyik. Mən istəsəm bir dənə sadə müqayisə edəyəm, bu zaməni 43 il İslami hükumətlə və onunla qabaqçı hükumətlə mənim nəzərimə İranın zaməsi Şah zamanında çox dər məzhəbi daimdir. Və bu, bunu göstərir ki, bunlar müvəffəq ola bilməyib. Və tamam ərsələrdə, hər yerdə ki, bunlar istəyibdirlər, zor olan cəmaata təhmil eləsinlər, cəmaat bu təhmilin qabağında dayanıb, bunu bəyən adam görə neçə dəfə deyə, nədir deyə, bunu müxtəlif seçimlərdə deyibdirlər. Hansı kandidat hükumətin muridinə zərər olub, buna rəvi eləyiblər. Bunu təzahüratda edə deyiblər, bunu şuurişlərdə deyiblər, bunu bütün dünyanın etisablarda deyiblər. Hamısında millət sözün deyibdir ki, biz sizi istəmiyik, biz sizi qəbul eləməyik. Siz bunların rəsanələrinə baxanları teydadını hesablayın və xaricdən pəxşuran rəsanələrinə baxan teydadını hesabla gör. Bunlar müvəffəq olmayıblar, heç yerdə müvəffəq olmayıblar. Bütün dinin əsası zordur. Çünki orada biz türlər bir şey sözümüz var, dedik, zorundan Allah'a əşbər. İndi bunlar bu siyasi ilə qabağa paylaşsa da zorundan Allah'a əşbər olar. O da axıra getməz. Ben. Bu mərtəb film var, ilə nöqtəyə işar elədiniz, söz Sultan Ali Bərqay. Bir dənə malla ki, metroda milibdi, gir verir hicaba, yəni Rusiyaya bu şeyə və görək mərdum bundan nə bərq olurlar bu filmdə. Qarşıdan mutafərmənin bu filmi təqşiləsinlər. Bəli, bu filmdə müşəxəsən incə oxşan görsətdi ki, bu tallabəni, mallanı Sabbeydən, Qətardan salırlar eşiyə və deyirlər ki, məmləkətə çox xarablayıbsınız da, mən müəddəbanəsin deyəm, deyirlər, məmləkəti siz xarablayıbsınız, buyur eşiyə Sabbeydən və müqamət edirlər mərdim, hamam ki, söhbət elədiniz bir nümunəsidir ki, hicabın qabağında azadlıq istəməyən qabağında müqamət edirlər mərdim. Sorun Bərqayı, bu qeyri-vəxt deyilir ki, məzhəb və hükumətin məzhəbi can, ruh və rəvan adamlarda təsir qoyur, mənfi təsir qoyur, mənzur nə mənədir, həm nədən danışırıq? Onunla
Cevap vermek için adam gelir mezhebi kulliyetinde baka biləsinə ve müxtəlif ərsələrdə bunun nəqşin təsirin göyə ve biləşinə müxarib təsir bu bəşərin zinnə müdaməsində ve ruh rəvanında qurdu. Elbette bu çok müfəssər bir bəhsidir. Mən Sadıç ve Murat Həkim Cülsü ile çok kulansə deyim. Esasen mezhep düzelmeyi bu asıl üç insanların arasında ihtilaf çıksın. Müxtəlif mezhepler, müxtəlif firqeler, müxtəlif təriqətler bunların içinde cəng edir. Həm vuruşmalar insanların içinde, dövlətlerin, memleketlerin arasında cəng edir. Nə qədər tarix bütün uqanlı səhifələri mezhep cəng edir. Biz biləsə təsəvvür edək ki, tamam o işler ki, bu rabitədə göyülüb, bu zəncirlər, döyüşmələr, hamısı bunlar bəşəriyyətin rifahının xidmətində olardı, elmin tərəqqinin xidmətində olardı, nə mənə nəticə ala biləcəkdik. Ondan sonra məzhəbi dəsqahlar. Ənva və əksan bunların mallıdan tutu ta xaxamdan ta keşikdən ta papdan bunların kesinə zəhləri, hüquqları, məzhəbi dəsqahların təbliğatları, həzinələri, bunların hamısını hesablayaq əgər bunlar sərf olaydı cəmiyyənin rifahını, səadətinə, xoşbəxtliyinə nə mənənə edilir. Məzhəb həmişə elmlə müxalifətdədir. Elm yəqindir, məzhəb şək tərdiddir. Elm sualdır, məzhəb imandır. Elmin qabağını həmişə tutub. Bunu uzun anlatmayayım. Bəhsi Qalilə dedi, bu yerdir ki, mərkəzi dünyadır. Bu yerində bələşdir, biləsin məcbur elədilər ki, sözün yetirək, kafir oldu. Bəhsilər xülasə bu müfəssəl bir şeydir. Və dördüncü bölümümüz də burada budur ki, məzhəb insanları həqqi hüquqlarının yetişməkdə mübarizə eləmək üçün bir dənə manidir. Onu məqul eləyir ki, siz qoyun zalimlər o dünyada cəhənnəmdə yanarlar, siz hüquqlardan səhv nəzər edin. Bu ümumi ərsələrdə hamısında bunun müxarib təsiri vardır. Və odur ki, bu söz ki, deyilibdir ki, məzhəb tudələrin əfyunudur, bir dənə vaqiyyətdir. Bu millet, o insan o cürə ki lazımdır dünyaya baxa, o cürə ki lazımdır öz rabitəsini adi insanlarla tənzim edə, o cürə ki lazımdır haqqı hüququnu almağa mübarizə edə, qabağa gedə. Böqoğlu o təngisi filmində deyisi, istəyir ki, vəxti o malla müştəyid bunun, bunun yedi bir rüzusu, bunu istəyir ki, haqqını ala deyirlər, beləş gün, həvaləş gün, mütiq bir rehinə Həzrət Əbbas. O da qeyd edir, səram, məcə xodəm çəymi? Bəli, məsələn, müxtəlif ərsələrdir. Bunların hər hansı naşıda neçə saat danışmaq olar. Mənim nəzərimə bəli, bu nəzərdən demək olar ki, insanın tamamı zehniyyatın, rəvabitin ayrı insanlarla təsir qərar verir və bir dənə məvaddi müxəttir təşkil edir. Əgər məvaddi müxəttir eləyə bilir, bir dənə insana onun zindiqanlığında köməklik eləyə ki, bu ağiyyətlərə, zindiqanlığının çətinliklərinə gəlib eləyə, məsəbdə eləyə biləcək onun insana köməklik eləyə. Amma bunu bilirik ki, məvad-ı müxəttir insanı vaqiyyətdən, mübarizədən, düz baxmaqdan uzaqladır və məzhəbdə eynən həman nəqşi və təsiri var. Bəli. Satın Əvər Qayıt, çox məmnun bu bərnamədə şirkət eləmişdiniz və söhbətlərdən biz istifadə elədik. Ümid ki, ayəndə də ayrı bərnamələrimizi həm söhbət edək. Əziz tamaşaçılar, həm bəsli insanı tamaşa edirdiniz, günləri məzhəbin və onun çirkin təsirləri mərdumun zindəqanının üstündə söhbət edirdik. Sultan Ali Bərqayı ilə və 40 neçə ildir, təxribən 43 ildir ki, mərdum dedim, sümikləri ilə, ətləri ilə, dəriləri ilə, canları ilə bu təsiri görürlər İranda və bilirlər ki, nə qəd təsiri var məzhəbin, mənfi təsiri var zindəqanlıqlarında, şadlıq qədəqəndir, azadlıq, gülmək, oynamaq, danışmaq. Yəni, bir dənə insanı zindəqanlığı 43 ildir ki, 80-90 milyon adamdan əlindən alıbdır və mərdumu əzadar edibdir. Və mallalar, bu qolu deməkdən mallaxor elədi inqilabı, mallaxor elədi inqilabı və çəpavül edirlər məzhəb adıyla və qüssəni qəmi, əzadarlığı, oruçluğu, aclığı, şikəncəni mərduma təhmil edirlər. Ümid ki, bu günlər qutaracaqdır. Ümid ki, azadlıq, səadət, xoşbəxtlik mərdumun sorağına gedəcək İranda. Bəli, bu olmaz ta zamanı ki, hamımız bərabər qalxaq və rejimi, Cümhur İslamini zibil qabına ataq. Bu gün bərnaməmiz qutardı. Əziz tamaşaçılar, gələn bərnaməyə qədər şad qalırsın.